Azərişıq Açıq Səhmdar Cəmiyyəti Şuşa ilə bağlı sosial şəbəkədə paylaşım edib. Paylaşımda işğaldan azad edilmiş Şuşa şəhərinin elektrik enerjisi ilə təchizatı nəticəsində yuxarı Gövhər Ağa məscidinin və əsas küçələrin işıqlandırılması göstərilib. Qeyd edək ki, ötən gün Prezident İlham Əliyev Şuşa şəhərinə səfər edib və çıxışı zamanı şəhərə elektrik enerjisinin verildiyini bildirib. Xatırladaq ki, 2020-ci il sentyabrın 27-sində Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında qəhrəman əsgərlərimiz əks hücum əməliyyatlarına başlayaraq 44 gün ərzində 27 illik işğala son qoydular. Məhz Müzəffər ordumuzun düşməni qovması nəticəsində 2020-ci ilin noyabrın 8-də Şuşa şəhəri işğaldan azad edilib.